Salam, hər vaxtınız xeyir, dəyərli müəllimlər. Bu gün mən sizə MHM Tədris Mərkəzinin təşkil etdiyi ümumi sınaq 6-nın metodikadan olan sualların izahını təqdim edəcəm və gəlin baxaq ilk sualımıza. Birinci sualda qeyd edilir ki, aşağıdakı fikirlərdən hansı biri yanlışdır? A variantda qeyd edilir ki, müxtəlif fənlərin məzmundan asılı olaraq məzmun xətləri də fərqli olur. Düzdür. Müxtəlif fənlərin məzmununa, məsələn, Azərbaycan dilinin öz məzmun xətti var. Oxuyub anlama, oxu, yazı, dil qaydaları, riyaziyyatın öz məzmun xətti var, fizikanın öz məzmun xətti var. Yəni, bu doğru fikirdir. Yəni, bir fən daxilində eyni olsa da, yəni sabit qalsa da, müxtəlif fənlərdən asılı olaraq məzmun xətləri də fərqli olur. Bir doğrudur. Bizdən yanlışı istəyir. Yəni, A doğrudur. Baxırıq B variantına. Məzmun xətti fən üzrə təlim nəticələrinin reallaşmasına xidmət edir. Düzdür. Yəni, tutaq ki, bu oxu məzmun xətti üzrə Azərbaycan dili müəllimi fənnin, yəni Azərbaycan dilinin məzmununu, təlim nəticələrini şagirdlərə çatdırır. Bu da doğru yanaşmadır. C-yə baxaq. Hər hansı bir sinifdə reallaşdırılacaq alt standartın özünü paralel olmayan başqa bir sinifdə reallaşdıra bilərik. Aha, müəllimlər, gəlin bu cümləni açaq. Deyir ki, hər hansı bir sinifdə reallaşdırılan, tutaq ki, 8-ci sinifdə reallaşdırılan alt standartı paralel özünü paralel olmayan, yəni 8-in digər sinifləri, məsələn 8A-da reallaşdırıram, 8B, 8C onlara aid deyil, paralel olmayan deyil. Paralel olmayan başqa bir sinifdə də reallaşdıra bilərik. Yanlış elə C variantıdır, müəllimlər, reallaşdıra bilmərik. Çünki alt standartdan sinifdən sinifə dəyişir. Əgər sən 8-ci sinifin alt standartını 9-da reallaşdırırsansa, bu yanlışdır. Çünki hər ilin öz alt standartı var. Burada deyir, paralel olmayan. 8A-da reallaşdırdığı 8B-də reallaşdıra bilərsən. Yəni, paralel sinifdə hər hansı bir alt standartı müxtəlif siniflərdə paralel siniflərdə reallaşdırmaq olar. Amma paralel olmayan deyirsə, bu artıq yuxarı sinifdir. Ona görə də bu artıq yanlışdır. Bəli. Müəllimlər, burada deyir ki, paralel olmayan başqa sinifdə də reallaşdıra bilərik. Bu artıq yanlış yanaşmadır. Birinci sualda doğru cavab C variantıdır. Amma digərlərinə də baxacağıq təbii ki, D-də nə deyir? Bir sinifdə bir fən üzrə reallaşdırılan alt standartlar həmin sinifdə fən üzrə təlim nəticələrinə çatmağa xidmət edir. Düzdür. Məsəl üçün, Azərbaycan dili müəllimi 9-cu sinifdə bir alt standart reallaşdırırsa, hər hansı bir alt standart, ya reallaşdırılan alt standartlar deyir, fərq eləmir, alt standartları reallaşdırırsa, məqsəd 9-cu sinifdə deyək ki, Azərbaycan dili fənni üzrə illik təlim nəticələri, yəni fənnin sinif üzrə təlim nəticələrinə çatmaqdır, düzdür. İllik təlim nəticələrinə çatmaq üçün biz il ərzində alt standartları reallaşdırırıq. Doğrudur. Yedə nə deyir? Gündəli dərsin təlim nəticələri fənnin sinif üzrə alt standartlarının reallaşmasına xidmət edir. Bəli, gündəli dərsin məqsədi, təlim nəticəsi alt standartın reallaşmasına xidmət edir. Bu da doğrudur. Yanlış olan C-dir. Baxırıq, deməli, ikinci suala. Murad, əlil insanların ictimai yerlərdən və ictimai nəqliyyatdan rahat istifadə edə bilməsi ilə bağlı müəllimin verdiyi layihəni hazırlayır. Bu fəaliyyət şagirdə hansı iki səriştənin xüsusilə də inkişafına xidmət edəcək? Hansı iki səriştə? Müəllimlər, layihə varsa, layihələr həmişə fərqli və yenilikləri ilə, yəni yeni olması ilə fərqlənir, seçilir. Layihə isə burada yaradıcılığın elementi var. Amma biz görürük ki, yaradıcılıq iki dənə variantdadır. Aynan yedə. Doğru cavab sualda A variantı olacaq. Çünki şəxsi və sosial məsuliyyət səriştəsində də biz qeyd etmişdik, izahlarda da demişdik, situasiyalarda da salmışdıq ki, yəni şəxsi və sosial səriştədə, məsuliyyət səriştəsində də o könüllülük layihələri var. Əlil insanların ictimai yerlərdən, ictimai nəqliyyatdan istifadə etməsi bu bir könüllülük layihəsi də ola bilər. Və yaxud da ki, belə deyək də, yəni bizim sosial məsuliyyətimiz həm də əlil insanlara qarşı diqqətli olmağımızdır. Sosial məsuliyyətimiz. Bir var şəxsi məsuliyyət, bir var sosial məsuliyyət. Ona görə də doğru cavab A variantı olacaq. Yəni, həm yaradıcılıqdır layihə olduğu üçün, həm də sosial məsuliyyət olaraq bir növ biz buna yanaşırıq deyə könüllü layihəsi də ola bilər. Ona görə də 42-ci sualda doğru cavab məhz A variantıdır. 43-cü suala baxaq, pedagoji prinsiplərlə bağlıdır, aktual bir mövzudur bu, başlıqdır. Deyir ki, müəllim dərsi hər bir şagirdin bilik, bacarıq və qavrama səviyyəsini nəzərə alaraq təşkil edir. Bilik, bacarıq, qavrama səviyyəsini nəzərə alaraq təşkil edirsə, hansı prinsipə əməl edir? Müəllimlər, bu sualda doğru cavab olacaq, deməli, bərabər imkanlar, təhsildə bərabər imkanların yaradılması. İnklüziflik olsaydı, o da gedərdi. Onu da mən sizə deyim, çünki artıq bərabər imkanlar demək olar ki, inklüzifliyin içindədir. Məsələn, mahiyyəti nədən ibarətdir? Bəlkə də buna çaşıb, nə bilim, inkişaf yönümlüyü, dəstələyici mühit, fəaliyyətin stimullaşdırması yazanlar olar. Amma
Sualda deyir ki, şagirdlərin bilik, bacarıq və qavrama səviyyəsini nəzərə alaraq. Bu 3 dənə anlayış, bilik, bacarıq və qavrama səviyyəsi şagirdin potensialını göstərir. Müəllim bir növ şagirdlərin potensialını nəzərə alır. Potensialın da nəzərə alınması bərabər imkanlardır. Yəni, hər bir şagird üçün öyrənməni təmin edir. 43-ci. 44-cü suala baxaq. Müəllim məktəb direktorunun öz işini doğru yerinə yetirmədiyini qeyd edir, amma bunu əsaslandıran faktlar ortaya qoya bilmir. Bu zaman müəllim etik olaraq hansı davranış qaydasının tələbini xüsusilə pozur? Bəli, yəni müəllim deyir ki, direktor öz vəzifəsini doğru icra etmir. Niyəsini soruşanda, əsaslandırma istəyəndə bunu edə bilmir. Deməli, loyallığı pozur. Loyallıqda deyirdi ki, müəllim öz işinə aid olmayan məsələlərə, hər hansı bir qurum, onun fəaliyyəti, onun rəhbərliyi ilə bağlı əsassız fikirlərdən çəkinməlidir. Amma burada əsassız fikirlərdən çəkinmir. Yəni, əlində fakt olmadan, deyək ki, hər hansı bir müəssisənin rəhbərliyi haqqında fikirlər səsləndirirsə, öz işinə aid olmayan məsələlərə baş qoşursa, belə deyək, loyallığı pozur. 44-də doğru cavab loyallıq B variantı. 45. Yenə də, deməli, o tipdə bir sualdır, yəni etik davranış qaydalarla bağlıdır. Müəllim mövzu ilə bağlı fikirlərini izah edərkən tez-tez yanındakı kitaba baxır. Aha, bu zaman müəllim etik olaraq hansı davranış qaydasının tələbini xüsusilə pozur? Müəllimlər, tez-tez yanındakı kitaba baxırsa, deməli, bu müəllim kitaba baxır izah edir. Yəni, peşəkar deyil, peşəkarlığında problem var. 45-ci sualdır, hanı? D variantı. Peşəkarlıq və fərdi məsuliyyət. Yəni, ola bilər, müəllim kitaba baxır, nəsə sxem, qrafik göstərir, şəkil göstərir, o başqa məsələdir, nəsə təlimat verir. Amma izah edərkən deyir. İzah edərkən tez-tez baxırsa, deməli, burada müəllim kitaba baxıb izah edir. Yəni, peşəkar deyil. Kitaba baxıb izah edənlər olur. Doğru cavab olacaq D variantı. Peşəkarlıq və fərdi məsuliyyət 45 dedim. 46-cı suala baxaq. Babam yayda meyvə ağaclarını vaxtında sulayır. Onlara lazımi qulluq göstərir. Payızda isə məhsuldarlıq yüksək oldu. Deməli, yaxşı məhsul əldə etmək üçün ağaclara qulluq şərt imiş. Bu mühakimə ilə bağlı hansı fikir doğrudur, bizdən doğrunu istəyir. Mühakimə özü doğrudur, yəni burada bir xəta yoxdur və ona görə də xəta olan cavablar çıxdı, D ilə Y çıxdı. Plus da ki, burada şagird və ya uşaq babasının şəxsi nümunəsindən bir ümumi qənaətə gəlir. Yəni, babası meyvə ağaclarını yayda sulayır və payızda da məhsuldarlıq yüksək olur. Uşaq da belə bir qənaətə gəlir ki, yaxşı məhsul əldə etmək üçün ağaclara qulluq şərt imiş. Uşağın gəldiyi qənaət var, ha. O, ümumi bir təbii qanun uyğunluqdur və ya bağçılıq təsərrüfatında bir qaydadır. Yəni, ağaclara yaxşı qulluq edərsənsə, məhsuldarlıq da çox olar. Əsas səbəblərdən, qaydalardan biri də budur. İnduksiyadır, müəllimlər. Xüsusi təcrübədən ümumi bir qənaətə gəlir. İnduktiv mühakimə. 46B 47. Fuad Avropa ölkələrinin müasir inkişaf səviyyəsini onların uzun illər böyük müstəmləkələrə sahib olması ilə bağlı olduğunu qeyd edərək fikirlərini ətraflı şərh edir. Aha, Fuad tutar ki, Avropa ölkələri ilə bağlı danışır, tarix və ya coğrafiya dərsində. Deyir ki, ona görə həm də yüksək inkişaf ediblər ki, onlar xüsusilə də, belə deyək də, tarixən, xüsusilə də 19-cu əsrdə, 20-ci əsrdə böyük müstəmləkələrə sahib olublar. Düz deyir, əslində Fuadın yanaşması, belə deyək də, o məntiqi yanaşmadır və bu həm də izahdır, şərh edir fikirlərini. Konseptual olacaq, müəllimlər. Yəni, bir mövqe ortaya qoyub onu əsaslandırırsansə və yaxud da ki, bir fakt əsasında əsaslandırırsansə, fikirlərini izah edirsən, fikirlərini əlaqələndirərək izah edirsən və ya əsaslandırırsan, çatdırırsan. Doğru cavab olacaq burada konseptual. C variantında vermişik konseptualı. Davam edək, 48-ci suala baxaq. Müəllim şagirdlərə bir video izlədir, sonra belə bir tapşırıq verir. Orada izlədir olmalıdır, izləyər gedir. Sonra belə bir tapşırıq verir. Dinlədiyiniz çıxışlarda cəmiyyət üçün əsasən vacib olan məsələlər və ya mövzuları müəyyənləşdirin. Aha, şagirdlərə belə deyək də, dərsdə bir video izlədirsiniz, tutaq ki, 5-10 dəqiqəli bir videodur və daha sonra videonun sonunda deyirsiniz ki, o dinlədiyiniz çıxışlarda cəmiyyət üçün əsasən vacib olan məsələləri və ya mövzuları müəyyənləşdirin. Yəni, uşaqlar da izlədiklərində əsasən vacib olanı müəyyənləşdirəcəklər. Bu, idraki olaraq hansı mərhələ aiddir? Təbii ki, doğru cavab təhlil etmədir. Yəni, təhlil təkcə oxuyaraq olmur, həm də izləyərək, dinləyərək olur. Əsasən vacib məsələlər. Yəni, orada bir çox məsələlərə toxuna bilər. Amma biz əsasən vacib məsələləri seçib ayırmalı, təhlil etməyi bacarmalıyıq. Yəni, mən sizə deyim ki, bu videonu izləyən bütün uşaqlar eyni vacib məsələni orada tapmayacaqlar. Fərqli-fərqli, deyək ki, mövqeyləri, fərqli-fərqli yanaşmaları, məsələləri orada qabardacaqlar. Ona görə də kimdə təhlil etmə qabiliyyəti yüksəkdirsə, o cəmiyyət üçün əsasən vacib olanları müəyyənləşdirməlidir. Niyə dəyərləndirmə olmaz? Dəyərləndirmə təhlildən sonra gələr.
Yəni sən birinci əsasən vacib olan məsələni müəyyənləşdirməlisən. Müəyyənləşdirəndən sonra müəllim sənə sual verə bilər ki, niyə məhz bu məqam düşünürsən ki, vacib məqamdır. Ha, sən orada artıq onun niyə vacib məqam olduğunu əsaslandıracaqsan. O olar dəyərləndirmə. Amma burada elə seçimdir, müəyyənləşdirmədir. Ona görə təhlildir. 48-ci. 49. MİQ imtahanlarında aşağı bal toplayan Zeynəb belə bir fikir səsləndirir. Bilsəydim, hazırlığa çox vaxt ayırardım. Zeynəbin bu fikirləri emosional olaraq hansı mərhələyə uyğundur? Yəni, burada bir növ özünü dərk var, özünlə dialoq var və ya metakognitivliyi biz görürük. Təbii ki, metakognitivliyi görürsə, təşkil etmə özü gəldi. Bəli, təşkil etmədir. Özünlə bağlı mühakimə edir. Bəlkə də kimsə bunu dəyərləndirmə götürür. Düşünür ki, burada mühakimə var. Bəli, mühakimə dəyərləndirmədə də olur. Yəni, üçüncü mərhələdə də olur. Emosional taksonomiyanın üçüncü mərhələsi. Mühakimə təşkil etmədə də var. Mühakimə xarakterizə etmədə də var. Buradakı mühakimə özünə yönəliydi deyə. Bu, təşkil etmədir. Bəli, özünü mühakimə edir. Hər hansı bir imtihanı və yaxud imtihanı mühakimə eləsəydi, olardı dəyərləndirmə. Özünü mühakimə edir. Bilsəydim, hazırda çox vaxt ayırardım. Doğru cavab təşkil etmədir. Yəni, özünü mühakimə etmək kimisə mühakimə etməkdən daha çətindir. Yəni, təşkil etmə dəyərləndirmədən daha üstündür. 49 D variantı idi bəli. Psixomotor taksonomiyan bağlıdır. Nuray digər sinif yoldaşlarından fərqli olaraq hələ də müəllimin köməyi olmadan gəlinciyə geyim hazırlaya bilmir. Gəlinciyə, kuklaya geyim hazırlaya bilmir. Müəllimlər, sualda bizə bir məntiq verir ki, deyir ki, digər yoldaşlarından fərqli olaraq hələ də müəllimin köməyi olmadan. Müəllimin köməyi olmadan burada ipucudur. Bu o deməkdir ki, məntiqlə o nəticəyə gəlir ki, müəllimin köməyi olanda hazırlaya bilir. Müəllimin də köməyi iki mərhələdədir. İlk iki mərhələdə. İmitasiyada, manipulyasiyada. İmitasiyada göstərərək kömək edir, manipulyasiyada da tutaq ki, izah edərək kömək edir. Şagird müəllimin köməyi olmadan edə bilmirsə, deməli, dəqiqlik mərhələsində problem yaşayır. Sərbəst edə bilmir. Müəllim kömək eləyəndə edir. Yəni, imitasiyada, manipulyasiyada problem yoxdur. Müəllimin köməyi olmadan edə bilmirsə, deməli, tək edə bilmir, sərbəst edə bilmir. Hansı mərhələdə problem var? Təbii ki, dəqiqlik mərhələsində problem var. Yəni, sən buna manipulyasiyada, deyək ki, yaza bilməzsən. Çünki manipulyasiyada müəllimin köməyi var. İmitasiyada heç yaza bilməzsən. Ona görə də doğru cavab C variantıdır, 50-dən. Dəqiqlikdir bəni. Differensial təlim haqqında deyilən fikirlərdən hansı biri yanlışdır? Yanlışı bizdən istəyir. Gəlin, baxaq. Ada deyir ki, differensial təlim eyni təlim mühitində fərqli təlim ehtiyacı və öyrənmə xüsusiyyətləri olan şagirdlərlə işləməkdir. Düzdür. Təlim mühiti eynidir, dərs eynidir, sinif eynidir. Amma təlim ehtiyacı fərqlidir, öyrənmə xüsusiyyətləri ayrıdır, fərqlidir. A doğrudur, anı götürməliyik. B-yə baxaq. Differensiallaşma zamanı müəllim eyni təlim nəticələrinə uyğun fərqli çətinlikdə tapşırıqlar hazırlayır. Bu da doğrudur. İndi differensiallaşma əsasən müxtəliflikdir, amma bəzən orada eyni yanaşmalar gedir differensial təlimdə. Dərsin məqsədi eyni olur. Bəli, müəllimlər, məqsəd eyni olur. Eyni məqsədə, eyni təlim nəticəsinə uyğun fərqli çətinlikdə tapşırıqlar hazırlayır. Yəni, bütün uşaqlar tutaq ki, Azərbaycan dağ və düzən torpaqlarını müqayisə edir məqsədinə çatmalıdır. Amma fərqli çətinlikdə olan tapşırıqlarla. Bu da doğrudur, B də doğrudur. C-yə baxaq. Differensial təlim zamanı müəllim şagirdlərin hər birinə eyni səviyyədə vaxt ayırmır. Düzdür. Yəni, güclü şagirdlərə daha az vaxt ayırır, zəiflərə isə əksinə daha çox vaxt ayırır. Bu da doğrudur. D-yə baxaq. Differensial təlimin təşkili müəllimin peşəkarlıq səviyyəsindən də aslıdır. Düzdür. Yəni, müəllim nə qədər peşəkardırsa, pedaqoji qabiliyyətləri, akademik qabiliyyətləri, idarə etmə qabiliyyətləri, nə bilim, kommunikativ qabiliyyətləri nə qədər yüksəkdirsə, o fərdi yanaşmanı da daha uğurlu yerinə yetirər. Bax, deyir, peşəkarlıq səviyyəsindən də aslıdır. Yəni, bu da müəllimin əsas göstəricilərindən, bacarıqlarından, peşəkarlıq göstəricilərindən biridir, differensial yanaşma. Doğrudur. Biz görürük ki, A, B, C, D variantları doğrudur. Bizdən də yanlışı istəyirdi, avtomatik Y qalır. Gəlin, baxaq, Y niyə yanlışdır. Differensiallaşmanı təmin edən müəllim eyni və ya ümumi qiymətləndirmə meyarları əsasında bütün şagirdləri qiymətləndirir. Bax, görürsünüz, bu yanlışdır. Eyni və ya ümumi qiymətləndirmə meyarları oldu, onun nəyə differensiallaşma oldu? Yəni, tuta ki, sən fərqli çətinlikdə tapşırıq vermirsən. Biri idrak taksonomiyasını anlamaq səviyyəsinə aiddir, biri də tətbiq etmə səviyyəsinə. Sən eyni qiymətləndirmə meyarı ilə, ümumi qiymətləndirmə meyarı ilə əgər uşağı qiymətləndirəcəksənsə, onda anlamaqla tətbiqin tapşırıqlarının çətinlik səviyyəsi eyni deyil axı. O qarışıqlıq olacaq, ədalətli olmayacaq. Görürsünüz? Y variantı yanlışdır. Əlamətlər verib, aşağıdakı əlamətlər hansı iş sonuna aiddir? Beyin həmləsi və müzakirə texnikasına istifadə edilir. Aha. Çətin vəziyyətlərdə addım atmaq üçün problemin bir neçə həll yolunu tapmaq lazım gəlir. Əməkdaşlıq və komanda işi. Bunlar hamısı qərarlar ağacına aiddir. Qərarlar ağacına, bəli, orada problem həll edilirdi.
uyğun həll yolu, optimal həll yolu, səmərəli həll yolu tapılırdı və komanda işi də vardı, əməkdaşlıq da vardı. Doğru cavab burada olacaq qərarlar ağacı. Çünki qərarlar ağacından başqa digər üsullarda, məsəl üçün, beyin həmləsi burada keçərli deyil və uyğun həll yolu, məsəl üçün, digərlərində yoxdur. Doğru cavab qərarlar ağacıdır. 52-də B variantıdır. 53-ə baxaq, yenə də iş üsullarla bağlıdır. Bu iş üsulunun tətbiqi zamanı şagirdlər problemi başqasının gözü ilə baxır, vərdiş etdiyi stereotiplərdən uzaqlaşırlar, yəni özü kimi olmaqdan çıxırlar. Həmçinin şagirdlərdə idarə etmə və öyrətmə bacarıqlarını da inkişaf etdirir. Söhbət hansı iş üsulundan gedir? Müəllimlər, 53-cü sualda doğru cavab olacaq rollu oyunlar və simulyasiyalar, yəni D variantı. Niyə? Baxın, sualda deyir ki, üsulun tətbiqi zamanı şagirdlər problemə başqasının gözü ilə baxır. Başqasının gözü ilə baxır o deməkdir ki, yəni canlandırdığı obrazın, rolun gözü ilə baxır. Və deyir ki, vərdiş etdiyi stereotiplərdən uzaqlaşırlar. Yəni, sən bir obrazı canlandırırsansa, istər-istəməz özün kimi olmursan, o obrazın tələbinə uyğun davranırsan, ağlayırsan və yaxud da ki, gülürsən, cəsarətli danışırsan. Yəni, bu sən özün olmaqdan, stereotiplərdən, yəni adətlərindən uzaqlaşırsan. Bəli, bu rollu oyunlardır. D variantıdır, 53. 54-də baxaq. Diaqnostik, formativ və summativ qiymətləndirmənin doğru müqayisəsi hansı bənddə verilmişdir? Məhz 54-cü sual bu tipdə bir sualdır. Diaqnostik qiymətlənmə formativ və summativ qiymətləndirmədən sonra keçirilməlidir ki, şagirdlərin potensialları zəif və güclü tərəflərini müəyyən etmək olsun, mümkün olsun. Yox, əksinə, diaqnostik onlardan, formativdən də, summativdən də əvvəl keçirilməlidir. Elə burada sonra keçirilməlidir cümləsi artıq yanlışdır. Bunu qoyuruq, heç bunu izah eləməyə də ehtiyac yoxdur, bilir ki, bu yanlışdır. Çünki diaqnostik əvvəl keçirilir o iki qiymətləndirmədən. Bizdən doğru müqayisəni istəyir, anı çıxdıq. B-yə baxaq. Formativ qiymətləndirmə summativ qiymətləndirməyə baxanda daha önəmlidir. Çünki şagirdin gündəlik dərs fəaliyyətini izləyir. Müəllimlər, burada bilirsiniz, formativi biz summativdən üstün tuta bilmərik. Summativ daha rəsmidir. Yəni, düzdür, formativ hər gün şagird fəaliyyətini izləyir. Amma fəaliyyətin sonda bir nəticəsi var ki, o nailiyyətdir. Onu summativ müəyyənləşdirir. Yəni, bu bilirsiniz nəyə oxşayır? Hazırlıq dövründə MİQ-a hazırlaşan tələbə hazırlıq dövründə sınaqlar işləyir. Sınaqların nəticəsi imtahanda toplayacağım deyir ki, nəticədən önəmlidir. Görürsünüz necə absurddur. Deməli, yanlışdır. Bu da yanlışdır. C-yə baxaq. Summativ qiymətləndirmə diaqnostik və formativ qiymətləndirmədən daha önəmlidir. Çünki nəticələri şagirdin sinifdən sinifə keçməsini təmin edir. Düzdür. Baxın, müəllimlər, doğru müqayisə burada verib. Summativ bulan ikisindən də daha önəmlidir. Daha önəmlidir. Yəni, nisbət olaraq götürür. Daha önəmlidir. Çünki həqiqətən də summativə görə şagirdə rəsmi olaraq jurnala qiymət yazılır, sinifdən sinifə keçilmə təmin edilir. Yəni, summativ həqiqətən rəsmi olduğu üçün daha önəmlidir. Məsələn, rəsmi qərarlar, rəsmi olmayan qərarlardan daha önəmlidir. Bütün hallarda bu belədir. Yəni, bayaqki analogiyanı aparaq. Sizin imtahanda yığacağınız bal, toplayacağınız bal, gündəlik dərslərdə, yəni hazırlıq dövründə o sınaqlardan toplayacağınız baldan daha önəmlidir. Əlbəttə ki, daha önəmlidir. Görürsünüz, C variantı doğrudur. C-ni doğru kimi götürəcək, D-yə baxaq. Müəllim hər dərs diaqnostik qiymətləndirmə keçirməlidir. Çünki belə olduqda müəllim şagirdlərə hansı dərs tapşırıqlarını verəcəyini dəqiq müəyyən edə bilər. Yox, hər dərs diaqnostik keçirmək, yəni bu yanaşma doğru deyil. Pilusdakı deyir ki, tapşırıqları ona görə verir. Tapşırıqları müəllim dərsin məqsədinə görə hazırlayır. Diaqnostikin nəticəsinə görə hazırlamır. Ümumilikdə diaqnostikin nəticəsini nəzərə ala bilər. O da dərsin əvvəlində keçirilən, bölmənin əvvəlində keçirilən diaqnostikdir. D yanlışdır. Y-yə baxaq. Formativ qiymətləndirmə şagirdin tədris vahidi daxilində, yəni bölmə daxilində, tədris vahidi bölmədir. Mənimsədiyi bilik və bacarıqları qiymətləndirmək üçün yekun qiymətləndirmədir. Xeyr, bu summativdir. Formativə aid edib onu. Deməli, Y də səhvdir. Doğru cavab 43, neçənci sualdır bu? 54. 54-cü sualda doğru cavab dedik ki, C variantıdır. Yenə də qiymətləndirmə ilə bağlıdır, rəy ilə bağlıdır. Çox önəmlidir bu rəy. 55-ci sualda deyir ki, aşağıdakı rəylərdən hansı biri doğru rəy sayılır? Yəni, konstruktiv rəydir, doğru rəydir, bəli. Baxırıq A variantına. Xəritə üzərində işləməyi bacarmırsan, çünki dərslərə diqqətlə qulaq asmamısan. Yox, müəllimlər, bu destruktiv rəydir. Bunu biz doğru rəy kimi götürə bilmərik. Müəllim birbaşa mühakimə edir uşağı, keçmişə yönəlikdir. A çıxdı. B-yə baxaq. Əsərin məzmununu təhlil edərkən tələskənlik nümayiş etdirirsən. Tezliklə bunu aradan qaldırmalıyıq. Aha, müəllimlər, baxın, burada artıq spesifiklik var. Burada həssaslıq var. Burada fəaliyyətə yönəliklik var. Burada gələcəyə yönəliklik var.
Hamısı var burada. Konstruktiv rəy, yəni doğru rəy elə B variantıdır. Əsərin məzmununu təhlil edərkən tələskənlik nümayiş etdirirsən. Yəni müəllim uşağa səhvin deyir. Tezliyi də bunu aradan qaldırmalıyıq. Nəyi? Tələskənliyi. Aradan qaldırmalıyıq. Üçüncü şəxsdə deyir. Gələcəyə yönəlikdir. Doğru cavab B variantıdır. Digərləri niyə yanlışdır? C-də deyir ki, düsturu bilmədiyin üçün misalı səhv etmisən. Gərək diqqətli olardın. Aha. Bu da keçmişə yönəlidir deyə biz bunu səmərəli rəy kimi götürə bilmərik, müəllimlər. Gərək diqqətli olardın. Yəni olan olub, keçən keçib. Yanlış rəydim. C də yanlışdır. D-yə baxaq. Çəkdiyin şəkil digər şagirdlərə baxanda səliqəli deyil. Bu ümumiyyətlə destruktiv rəydir. Şagirdləri bir-birinə müqayisə edir və istiqamət də vermir. Y-yə baxaq. Fiziki hərəkətləri yerinə yetirərkən çoxlu səhvlərə yol verirsən. Çünki heç idmanla məşğul olmamısan. Yox, bu da mühakimə edir. Özü də ümumi rəydir. Çoxlu səhvlərə yol verirsən. Yəni, konkret səhvi demir. Bu da səhvdir. 55-də dedi ki, B variantı konstruktivdir. Gəlin baxaq. Leyla öz coğrafiya dərsliyini itirib, o sinifdəki digər bir şagirdin, Günelin kitabını götürərək üzərinə öz adını yazıb. Aha, uşaqlar arasında məktəbdə çox olur belə hallar. Bunu bilən Günel ilə Leyla arasında kitab üstündə ciddi mübahisə yaranıb. Bu situasiyada müəllimin hansı davranışı uğursuz olardı? Aha, MİQ tipli situasiyadır bu. Uğursuz olardı deyir. Şagirdlərdən biri öz coğrafiya kitabını itirir, başqa bir uşağın kitabını götürür, öz adında ora yazır. Günel də bilir ki, Leyla onun kitabını götürür. İndi bu adam düzdür, Günel ora öz adını yazmasa da bilir də əlamətlərindən, nöqtədən, nə bilim, bir xəttdən bilir ki, bu kitab mənimdir. Və ona deyir ki, mənim kitabımdır, mənim kitabımı götürmüsən, Günel deyir. Leyla da deyir, yox, bu kitab mənimdir, görməsən, mənim adım var burada. Burada günahkar Leyladır. Və götürüb başqasının kitabı öz adında yazıb ora deyir. Bu situasiyada müəllim necə davranmalıdır? Yəni, daha doğrusu, müəllimin hansı davranışı uğursuz olar? Uğursuz olar. Deməli, ada deyir ki, deməli, müəllim məsələni araşdırmaq üçün hər iki şagirdlə söhbət etməlidir. Aha, bundan əlavə müəllim digər şagirdlərin itmiş kitabı tapmaq üçün çantalarında və evlərində axtarış etməyi tapşırmalıdır. Sivil yanaşmadır. Yəni, doğru yanaşmadır. Bu yanlış ola bilməz. Yəni, bizdən uğursuzu istəyir. Yəni, yanlış yanaşmanı istəyir. A doğrudur da. Müəllim hər ikisindən danışır və uşaqlara da deyir ki, uşaqlar, siz də baxın çantanıza, nə evdə axtararsınız. Görün, hələ coğrafiya kitabı vardır ya, yoxdur. A doğrudur. B-yə baxaq. Müəllim kitabxanadan və ya kitab mağazasından yeni bir kitab alıb, Günelə verməlidir. Və bu şəkildə mübahisənin qarşısını almağa çalışmalıdır. Yox, müəllimlər, baxın, yanlış olan, uğursuz olan davranış 16-da, daha doğrusu, bu neçənci sual, 56-cı sualda olacaq B variantı. Müəllim kitabxanadan deyir və ya kitab mağazasından yeni kitab alıb Günelə verməlidir. Hansı? Günel kimdir? Başqasının kitabın, daha doğrusu, onun kitabını götürüblər. Günelin kitabını götürüb də, yəni kitabı olmayan şagirdə, yəni onun kitabı götürülüb. Oğrayan şagirdə yox. Kitabı oğurlanan şagirdə. Günelə verməlidir, bu şəkildə mübahisənin qarşısını almalıdır. Bu, bilirsiniz, niyə uğursuz yanaşmadır? Çünki kitabı götürən Leyla görəcək ki, mən bir şagirdin kitabını götürdüm və o heç bunu bilmədi və ya bilsə də məndən bunu geri ala bilmədi, müəllim də gedib ona təzə kitab verdi. Sabah gedib başqa uşağın kitabını götürüm. Sabah gedib başqa şey oğurlayacaq. Bu, bir növ oğurluq edən, bu oğurluqdur da, oğurluq edən Leylaya haqq qazandırmaqdır. Onsuz da mən götürdüm. Nə oldu ki? Müəllim gedib onun üçün başqa kitab aldı. Yenə də götürüm. Başqasının kitabını da götürüm. O görürsə, absurd yanaşmadı. Uğursuz yanaşmadı. B variantı uğursuz yanaşmadı, müəllimlər. Sualın doğru cavabı B variantı. Digərləri düz olacaq. Qısa şəkildə baxacağam. Müəllim kitabı itən Leyla həmçinin Günel ilə ayrı-ayrılıqda söhbət edib, kitabı kimin itirdiyini uşaqların səmimi etiraf etməsinə çalışmalıdır. Bu uğurlu yollardan biridir. Yəni, olan hər biri ilə, belə deyək də, söhbət edirsiniz. Və kitabın kimin itirdiyini və yaxud da ki, kimə məxsus olduğunu araşdırırsınız. Doğru yanaşmadır. D-də nə deyir? Müəllim şagirdlərin valideynləri ilə danışmalı, onların evdə kitabı axtarmasını xahiş etməlidir. Olur belə şeylər. Valideynə deyir ki, siz də baxın bir evdə görün, bəlkə uşaq tapa bilmirsiniz, bəlkə tapdınız. Həmçinin valideynlərin evladları ilə söhbət edib, kimin kitabı itirən tərəf olduğunu etiraf etmələrini istəməlidir. Yəni müəllim valideynə deyir ki, siz də bir danışın, görün, bəlkə mənə etiraf eləmir, bəlkə uşaq valideyninə daha yaxındır axı. Yəni, valideyn ondan daha tez söz ala bilər. D doğrudur, D də doğrudur. Cavabı tapmışıq, yəni bu sualda 56-da cavab B variantıdır. Y də doğru olacaq. Müəllim bu məsələdə şagirdlərin bir-birinə qarşı diqqətli olmalarını istəməlidir. Həmçinin kitab problemini dava ilə həll etməyin doğru olmadığını uşaqlara aşılamalıdır. Sivil yanaşmadır, peşəkar yanaşmadır, Y variantı. Burada uğursuz yanaşma B variantıdır 56-da.
Yenə də irmətinli bir sual gəlir. Zeynəb qapalı və asosial şagirddir. Bu xarakter onun dərslərdə aktivliyinə və öyrənməsinə mənfi təsir edir. Müəllimlərin deyir, hansı addımları Zeynəbin sosiallaşmasına və təlim göstəricilərinin yaxşılaşdırılmasına müsbət təsir edəcək? Yəni, özünə qapanan asosial şagirddir. Və belə olması da təbii ki, onun aktivliyinə mənfi təsir göstərir və onun öyrənməsinə də mənfi təsir göstərir, ləngidir. Müəllimlər nə etməlidir? Nə etsələr, bu doğru olar, yəni müsbət təsir edər. Ada deyir ki, müəllimlər yaxşı olar ki, Zeynəbi əksər dərslərdə əməkdaşlığa cəlb etsinlər. Bundan əlavə, müəllimlər uşaqların bir-birlə ünsiyyətini artırmaq üçün onlara sosial, yaradıcı və kooperativ layihələr versinlər. Yəni, əməkdaşlığa yönəli fəaliyyətə cəlb etsinlər. Düzdür, müəllimlər. A variantı müsbət təsir edər. Yəni, A variantında negativ bir məqam yoxdur. Əksər dərslərdə qapalı olan Zeynəbi əməkdaşlığa cəlb etsinlər. Bundan əlavə, müəllimlər uşaqların bir-birlə ünsiyyətini artırmaq üçün onları müəyyən yarışlara, layihələrə, deyək ki, sosial olan hər hansı bir tədbirə cəlb etsinlər. A doğru cavabdır. Elə doğru cavab A olacaq. İndi o 57-ci sualda digər cavablara siz baxın. Onların hər birində yanlışlıq payı olacaq. Məsələn, belə deyir ki, yaxşı olar ki, müəllimlərin hər biri Zeynəbi psixoloji olaraq dəstəkləsinlər. Bu hissə doğrudur. Ona diqqət və diferensial yanaşmanı artırsınlar. Bu hissə də doğrudur. Həmçinin şagirdlə fərdi söhbətlər edərək onu fərdi fəaliyyətlərə daha çox cəlb etsinlər. Bax görürsüz, axırı yanlışdır. Uşaq onsuz da özünə qapanan əməkdaşlığı sevməyən uşaqdır. Axırıncı B variantının axırında deyir ki, onu fərdi olaraq fəaliyyətlərə cəlb etsinlər. Onda əməkdaşlıq olmaz ki. B variantı yanlışdır. C niyə yanlışdır? Yaxşı olar ki, müəllimlər digər şagirdlərlə söhbət edib onların Zeynəbə daha həssas yanaşmasını təmin etsinlər. Həmçinin şagirdin valideynləri ilə tez-tez əlaqə qurub, evladlarının psixoloji durumunun ürəyəçən olmadığını onlara, yəni valideynlərə bildirsinlər. Axırıncı isə yenə yanlışdır. Yəni, uşaq özünə qapana bilər, edə bunu valideynə demək doğru deyil axı. Yəni, bu uşaq sinifdə asosiallıq yaşayır. Valideynə deyirsən ki, sənin uşağın halı, durumu ürəyəçən deyil. Bu, qeyri-peşəkar yanaşmadır. Ona görə C variantı da yanlışdır. Yəni, valideynlərlə bunu başqa cür müzakirə etmək olardı. Amma bu şəkildə sənin uşağın durumu ürək açan deyil, psixoloji problemləri var. Bu, yanlış yanaşmadır. Bir valideyn heç bunu eşitmək istəməz müəllimdən özlə. Deniyə yanlışdır. Yaxşı olar ki, müəllimlər Zeynəbi əməkdaşlığa cəlb etməklə onda özünə inamı artırsınlar. Düzdür. Həmçinin şagirdin çatışmayan tərəflərini siniflə müzakirə edib. Baxın, ikinci cümlə yanlışdır. Şagirdin çatışmayan tərəfi ola bilər. Amma bunu siniflə niyə müzakirə edirsən? Deyir ki, şagirdin çatışmayan, Zeynəbin çatışmayan, yəni asosial olmasını, özünə qapanmasını deyir, siniflə müzakirə edib, yoldaşlarının da bu məsələdə müəllimlərə və Zeynəbə dəstək olmalarını təmin etsinlər. Yanlış cavabdır bu. Yəni, D variantı da yanlışdır. Yeniyə yanlışdır. Doğrunu tapmışıq, adı. Yaxşı olar ki, müəllimlər Zeynəbin özü və valideynləri ilə zaman-zaman psixoloji və motiva edici söhbətlər etsinlər. Həmçinin şagirdin dərsə aktiv qoşulmasını və yoldaşları ilə əməkdaşlıq etməsini artırmaq üçün ona summativ qiymətləndirmədə güzəşlər etsinlər. Yox, müəllimlər. Yaxşı gəlmişdi, axırda artıq səhvi biz gördük. Summativ qiymətləndirmədə güzəş niyə edirsən? Bu uşaq asosial uşaqdır, özünə qapanan uşaqdır. Sən summativ qiymətləndirmədə güzəş edirsənsə, bu haqsızlıqdır, doğru deyil. Plus da ki, bundan sən problemi çözə bilməzsən. Yanlışdır, doğru cavab aydır bənim. Baxırıq, Kolbeq nəzəriyyəsi ilə bağlı bir sual 58-də deyir ki, Leyla təhsil mütəxəssisidir. O düşünür ki, MİQ işə qəbul üçün uğurlu bir müsabiqədir. Lakin imtahanda səhv cavabların doğru cavablara təsiri qaydasının tətbiqi uyğun deyil. Mənəvi inkişaf nəzəriyyəsinə görə Leyla hansı mərhələdə sayılacaq? Müəllimlər, burada bir yanaşma həyata keçirir Leyla, deməli 58-ci sualdır. Deyir ki, MİQ uğurludur. Bəli, işə qəbul olmaq üçün uğurludur. Amma səhv cavabların doğru cavablara aparması doğru deyil, mühakimə edir. Hansı ki, bunu əksər MİQ-a hazırlaşanlar da deyir ki, niyə səhv cavablar düz cavabı aparır, aparmasın. Burada mühakimə edir. Düzdür, bu Leylanın bir mütəxəssis olaraq yanaşmasıdır, subyektiv yanaşmasıdır. İndi kifayət qədər bunu əsaslandıra da bilər. Bu, sosial müqavilə olacaq. 5-ci mərhələdir. Yəni, deyir ki, sosial müqavilədə deyir ki, bəzi qərarlar ədalətlidir, amma ədalətli olmayanlar dəyişdirilməlidir və insanlara uyğunlaşdırılmalıdır. Və Leylanın bu yanaşması müəyyən qaydaları, tələbləri mühakimə etməsidir. Yəni, məsələn, bu səlahiyyət və sosial nizam olmaz. Səlahiyyət və sosial nizamda deyərdir ki, hə, düz eləyirlər, elə qayda qaydadır da, hər kəs tabi olsun və ya hər kəs üçün eynidir də, hər kəs üçün səhv düzə aparır. Amma biz görürük ki, elə bir yanaşma yoxdur. Yəni, bu səlahiyyət və sosial nizam deyil, bu sosial müqavilədir.
58-də 7. Yəni, mühakimə edir. Niyə belə olmalıdır? Dəyişməlidir bu. 58-ci sualda doğru cavab sosial müqavilə Y variantında verilib. 59-a baxaq. Fuad çox savadlı müəllim olsa da, lakin onun uşaqlarla kobud danışması və sərt davranması şagirdləri öyrətməkdə və idarə etməkdə çətinliklər yaradır. Fuad deyir ki, emosional intellekt nəzəriyyəsinə görə müəllim hansı mərhələdə problem yaşayır? Müəllimlər, burada 5 mərhələ var təbii ki. Biz görürük ki, müəllim savadlıdır, lakin uşaqlarla kobud danışır və sərt davranır. Bu, müəllimin sosial bacarıqlarında problemin olduğunun göstəricisidir. Sosial bacarıqlar xüsusilə də ünsiyyət bacarığında. Kobud danışmaq xüsusilə də ünsiyyətə ziddir. Və plus da burada müəllim şagirdlərlə münasibəti çorluyur. Yəni, çorluyur ki, şagirdləri öyrətməkdə və idarə etməkdə çətinlik yaradır. Savadlı ola bilərsən, amma ünsiyyətin, sosial bacarıqların yerində deyilsə, sən uşağı idarə edə bilməzsən. Bəli, burada uğursuz müəllim-şagird münasibətlərini görürük biz. Müəllim münasibətlərin idarə olunmasında problem yaşayır. Niyə özünü idarə etmək olmaz? Çünki özünü idarə etmədə sırf özü ilə bağlı məsuliyyət daşıyır. Amma burada həm də şagirdlərlə bağlı, pedaqoji proseslə bağlı, yəni digər tərəflərlə bağlı münasibət var. Yəni şagirdləri öyrədə bilmirsənsə, sən şagirdlərlə də münasibətin korlanacaq. Çünki sərt davranırsan. Valideynlə də bu korlaya bilər, məktəb rəhbərliyi ilə də korlaya bilər münasibətləri. Doğru cavab 7, 59-dan. 60-cı suala baxaq. Dostluq və sədaqət mövzusunu keçəcək olan müəllim şagirdlərə belə bir sual verir. Uşaqlar, niyə hər kəs dostluğu bacarmır? Aha, Robert Ganiyə aiddir. Robert Ganiyin öyrənmənin şərtləri nəzəriyyəsinə əsasən, müəllim hansı addımın tələbini, yəni hansı şərtin tələbini pozur? Baxın, müəllimlər, burada deyir ki, mövzunu, dostluq və sədaqət mövzusunu keçəcək olan müəllim hələ keçməyib, indi başlayıb. Şagirdlərə belə bir sual verir. Niyə hər kəs dostluğu bacarmır? Yəni, bu provokativ sualdır, bu düşündürücü sualdır. Bu dərsin əvvəlində şagirdlərdə əqli fəallıq yaradıb onlardan fikir almağa kömək edən sualdır. Yəni, bu dərsin əvvəlidir. Dərsin əvvəlidirsə, şagirdlərin diqqətini dərsə cəlb etmək. Motivasiyadır da, bəli, motivasiyada açıq sual verir. Doğru cavab motivasiya şərti A variantıdır. Şagirdlərin diqqətini dərsə cəlb etmək. Gəlin, bitirək, görək, hələ nə oldu? Bəli, 20 sual, 20-sini də təbii ki, biz sizə izah elədik.